kalbi atasın. Şu an öyle durun. Ha. Qaydasında iyiydi. Məncə sən dronun idarə edici pultunu uşaqlara təhvil ver. Onlar sənə biraz da öyrətsinlər. Master class keçsinlər sənə. Enerjisi bitib. Enerjisi bitib. Aha. Narahatçılığa ehtiyac yoxdur. Hər şey qaydasındadır. Drone Olimpiadası 2023 Azərbaycan çempionatı keçirilib və onun qalibləri bizim qonaqlarımızdır. Qeyd edək ki, Azərbaycan Robototexnika Mühəndisliyi Akademiyasının müəllimi Aynura xanım Orucova bizə bu olimpiada haqqında daha ətraflı məlumat verəcək və studiyamızın digər qonaqları bizim balaca dostlarımızla az sonra tanış olacaq və onlar da öz təəssüratlarını və ümumilikdə dronlar necə idarə olunur. Bax, bu barədə bizə danışacaqlar. Amma Kənan dronu işə saldı. Təklif edirəm onu izləyək. Aha. Nəsə dron mənə tərəf gəlir. Bu heç xoş bir hadisəyə bənzəmir. Qaçım, gizlənim, yoxsa hər şey qaydasındadır? Çətindir Kənan idarə etmək? Əslində yox. Əslində yox. O zaman bir balaca yuxarı qaldır, zəhmət olmasa dronu. Ay, əla. Amma deyin ki, çox əyləncəldi, ha. Əla. Bilirdim ki, sonda belə olacaq. Nəhayət. Gördüyümüz bu, əlimdə saxladığım kiçik dronlardan danışacaq. Aynura xanım, sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Xoş gəlmişsiniz. Çox sağ olun. İstəyərdik, bizə Drone Olimpiadası 2023 barədə bizə bir balaca məlumat verəsiniz. Bilirəm ki, 3 kateqoriya üzrə mübarizə aparıb bizim balaca dostlarımız. Buyurun, sizdən işləyək və ölkədən 120 uşaq burada iştirak edib. Buyurun. Aha. Bildiyimiz kimi 1-2 iyul tarixində Dəniz Molda Kinderland Uşaq Əyləncə Mərkəzində Azərbaycan Gənclər İdman Nazirliyinin və Azərbaycan Robototexnika Mühəndisi Akademiyasının birgə təşkilatçılığıyla Dünya Drone Olimpiadasının 2023, yəni Azərbaycan finalı keçirildi. Və burada ümumi Azərbaycan üzrə 120 şagird iştirak elədi. Təbii ki, 3 kateqoriya üzrə idi. Kateqoriyaların birincisi, yəni 7-12 yaş arasında olan uşaqlar üçün X0 tiktakto oyunu idi ki, ikincisi 7-12 yaş uşaqlar arasında drone futbol yarışı idi, 13-21 yaş kateqoriya arasında ise... Drone futbol oynuyordular. Bəli, drone futbol oyunu idi, üçüncisi ise drone duel kateqoriyası üzrə uşaqlar özlərini sınadılar. Normalde mən hələ belə... Drone futbol oynamaq üçün futbolçu olmaq lazım, futbolla məşğul olmaq lazım, yoxsa ehtiyac yoxdur? Ehtiyac yoxdur, belə ki, məsələn, 2 komanda idi, yəni qarşı-qarşıya gələn 2 müxtəlif komandalar idi. Və onlar da artıq elə bil ki, dronlarını digər komandanın hansı ki, elə bil ki, müəyyən olmuş sahəsinə çevirməli idilər ki, topları həmin sahəyə düşsün. Deməli, oyun bu şəkildə gedirdi ki, bir dronda... Hal-hazırda o kadrları biz izləyirik, həqiqətən də çox maraqlıdır. Bəli, bir dronda üzərində top var idi, digəri isə artıq onu elə bil ki, müdafiə edirdi. Artıq belə anons eləmək olar, futbol oynamaq daha asan olacaq. Çox maraqlı vəslində, ilk dəfə idi mən işidirdim. Amma düşünürəm ki, ayaqla, yəni normalda futbol oynamaqdan daha çətin olar dronla. Bir balaca cəhd elədim. Amma məşq eləsə, məncə alınan bir şeydir. Bəli, artıq üçüncü ildir ki, Azərbaycanda keçirdir. Əhsən, əhsən. Mən istəyirəm ki... Bizim balaca dostlarımızla da tanış olaq. Mikrofonumuzu yandıraq. Dostlar, xoş gəlmişsiniz. Sabahınız xeyir olsun. Sabahınız xeyir. Mikrofonu ötürüm sizdən və digər dostlara da. Təqdim eləyin özünüzü. Mən Rəmal Kərimli, 13 yaşım var. 284 nömrəli məktəbim şagirdiyəm. Nə qədər vaxtı gedirsən, bax bu? Bu il başlamışam. Bu il başlamışam, artıq nailiyyətim var. Qalibsən, çox gözəl. İkinci yer, oraya 2 yazılıb medalı. Aha, sən də drone uçururdun da, belə deyək. Hansı drone, sənin drone-un burada yoxdur? Yox, gətirməmişəm. Niyə gətirməmişəm? Və komanda şəklində, hə, futbol oynadır. Yox, mən tək idim. Tək idin. Bu mərhələ nədən ibarət idi? Bil ki, qarşıda 3-3 xanalı qutu var idi. Biz onların içində diagonal,
ya da Şaquli topları saldıqda qazanırdıq. Əgər bir vaxt içərisində hər iki uşaq topu salanmadısa diaqonal ya da Şaquli, kim daha çox top atıb o qalib olurdu. Və sən də ikinci yerə layiq top attın da belə deyək. Təbriklər Əhsən. Əslində, uğurlu nailiyyətdir. Keçid alaq. Gəl, dostunuza ötürək mikrofonu. Sən özünü təqdim et. Mənim adım Teymurdur, Bağırov. Mən oxuyuram Landau'da. Mənim 8 yaşım var. Sən nə qədər vaxtı gedirsən bu kurslara? Və fəal iştirakçılardan bilirsən? Bir ay. Bir ay. Çox gözəl. Bax, niyə səni cəlb etdi bu sahə? Dronlar, robotexnika. Nədir səndə maraq yaratdı bu sahəyə? Nəyəsə baxıb həvəsləndin? Nəyə? Orada robotlar... Mikrofonu birinə tutaq. Robotlar dans edirlər, tərpənirlər, uçurlar. Aha. Bəs səndə nədə, hansı mərhələdən ibarət idi bu yarış? Bax, belə mikrofonu belə tutaq, səni daha yaxşı işləyəcək. Aha. Məqamdan maraqlı. Sən futbol şərh eləyə bilirsən? Öz bilir, mən niyə sualı verirəm. Davam edək. Davam edək ki, digər dostumuza. Buyur, dostum. Mən Tağzadə Vasif, hamını salamlayıram. Dron olimpiya futbol kateqoriyası üzəri yarışda Yunis Yunusadə ilə bircə çıxış yarışırdıq. Biraz həyəcanlı olduğumuza görə ikinci yeri qazanmışıq. Əlbəttə ki, ilk üçün böyük uğurdu. Ona görə olimpiyadaşı təşkilatçılarımıza, müəllimlərimizə və valideynlərimizə dərindən təşəkkürümü bildirirəm. Çox sağ olsunlar. Siz də sağ olun ki, telekanal olaraq bizə dəstək verirsiniz. Sən büyümüş də küçülmüş onlardansan, hə, deyəsən, maşallah, çox gözəl izah etdin fikirlərini. Mən Yunus Yunusadə. Yunus Yunusadə. Buyur, Yunus. 53 nömrə məktəbdə oxuyuram. Yunus biraz həyəcanlı. Yunusin mən medalına baxmaq istəyirəm. Yəqin dronunu vurandan sonra belə oldu Yunus, hə? Yunus də ikinci yerin qalibidir. Sən də uçurduğun dronda Yunusin dronuydu. Yunus. Vasifin dronu. Amma sən mənə istiqamət verirdi. O sənə öyrətdi. Sən məhz Yunisdən dron sürməyi öyrəndin ki. Amma əyləncəlidir. Müasir dövrün reallığı. Artıq biz də özümüzdən, kiçiklərdən çox şey öyrənə bilirik. Necə ki, biz nənə babalarımıza, biraz yaşlı nəslin nümayəndələrinə telefonları öyrədirdik. Bəli, smartfonlardan istifadə etməyi. Yunis. Yəqin ki, bu ikinci yerə qalib olmağın, ikinci yeri tutmağın sənə böyük hədəflərə belə bir deyə yol açdı, hə? İndi daha çox bu işlə məşğul olmaq istəyirsən, daha çox yeniliklərlə maraqlanacaqsan, düzdür? Hə. Hə. Çox gözəl və bizim oğlanların arasında bir də qızımız var, o da fəal iştirakçılarımızdan biridir. Gəl mikrofonu dostumuza ötürək, o da özün bizə təqdim etsin. Mən Məsumə Alcanovayam, Bakı Avropa Liseyində oxuyuram və 9 yaşım var. Mən bu dron olimpiyadasına gələndə çox həyəcanlıydım və mən tiktok kateqoriyasında yarışırdım. Nə kateqoriyası? X0, hə, oyunu? Tiktok. X0, o kateqoriyada yarışırdım. 3 kateqoriya var idi, dron duel və dron futbol da var idi, amma mən onlarda yarışmadım. Çətin idi, bax, necə idi rəqiblərlə mübarizə aparmaq? Rəqiblərlə mübarizə aparmaq mənə üçün əslində, yəni, bir adət kimidir. Çünki mən əslində çox olimpiyadalar qatılmışam. Artıq təcrübəlisən. Bəli. Çox sağ olsun Ali Akademiyasında Məryəm müəllimə və başqa müəllimlər də mənə dərs dron sürməyi öyrətdiklərinə görə mən bu olimpiyadaya getdim və olimpiyadada da nə deyim, elədir ki, nailiyyət əldə etdim. Sonra mən 3 top salmışdım. Rəqibim 4 top saldığı üçün o qalib gəldi. Nə gözəl. Əsas odur ki, sən böyük bir təcrübə qazandın. Fəal iştirakçılardan birisin sən. Müəlliməm də mənə həmişə deyir, valideynlərim də hamı deyir ki, sən yarışda uduzmamışsan. Yəni,
Bəli, o yarışa vəsiqə qazanmaq, o olimpiyadada iştirak etməyin özü artıq qalib olmaq deməkdir. Biz sizin hər birinizdən fəxr eləyirik. Bəli. Buna əmin olun. Və mənim üçün diplomları da var, əziz tamaşaçılar, bizim dostlarımızın. Bax, burada Ramalın diplomu var, Ramal Kərimli. Və bilirəm ki, Ramal eyni zamanda çox yaxşı futbolçudur. Onunla bağlı çox böyük ümidlərimiz var ki, gələcəkdə Azərbaycanımızı və Azərbaycan futbolunu da layiqincə təmsil edəcək. Mütləq. Əziz tamaşaçılar, bax, əlimdə gördüyünüz bu maraqlı cihaz əslində sadə görünür. Sadə göründüyü qədər də maraqlıdır. Bu nədir dostlar? İzah eləyin bizə, gözləri də var elə. Bağırov Teymurun burada diplomu var, sertifikatı var. Aha. Mikrofona deyin. Aha. Daha sonra. O telefonla idare olunur, kutla işlemir. Programın adı Poptoy'du. Poptoy'du da bunun qurğuların taxırı. Sonra mən orada elə pultlu maşın kimi sağa sola. Bunu indi quraşdırmaq olar? İdarə deyə bilərsən onu hal-hazırda. Nə qədər müddət çəkir onu bunu quraşdırmaq? Elə də 5-10 dəyirdən, vaxtımız bitəcək ona kimi, ev yox. Gələn dəfə quraşdırılmış gətirir. Yunus Sadə, Yunus. Yandıra bilərəm. Haradan yanır bu? Göstərin, görün. Özüm yandıracam. De, mənə özüm yandırım. Hə, artıq çalışır, hə? İdarə eləyəndə o işıq tam qırmızı olur, yanıb sönmür. Aaa. Maraqlıdır. Bunu hədiyə olaraq veriblər sizə. Aaa, evdə istifadə edirsiniz? Əyləncə üçün. Nə maraqlı. Bunların daha güclü versiyası olur, yəni... Yarışlar üçün olur. Yumru taxta olur, ona qoyurlar, yarış edirlər. Aynurə xanım, istəyərdim bir balaca da danışaq bu Robotexnika Mühəndisliyi Akademiyasına qəbul olunan şagirdlərin qazandığı digər keyfiyyətlər. Bax, təbii ki, böyük təcrübə qazanırlar bu olimpiyadada iştirak edərək. Digər hansı özəllikləri qeyd edə bilərsiniz ki, uşaqlara faydalı? Çünki valideynlər ola bilər, ekran qarşısında əyləşirlər. Onlara da maraqlı gəldi, övladlarını yazdırmaq istəyirlər məhz bu mühəndisliyi akademiyasına. Bəli, onu deyə bilərəm ki, Azərbaycan Robotexnika Mühəndisi Akademiyası, yəni qısaca olaraq ARIA, 2016-cı ildən artıq fəaliyyətə başlamışdı. Və Respublika üzrə keçirilən bütün innovativ olimpiyadalarda demək olar ki, 80%-i artıq bizim şagirdlərimizdir ki, onlar uğur qazanırlar. Və bir çox məktəbdən kənar dərnəklərimiz bizim fəaliyyət göstərir ki, bunlardan 4-7 yaş arası olan uşaqlar üçün robomonta dərsləri keçirilir ki, ilkin olaraq innovativ biliklər öyrədilir orada, Montessori təlimi keçirilir orada, tənqidi düşüncə, təfəkkür formalaşır. Daha sonra isə həmin oranı bitirmiş şagirdlərimiz artıq VIRO proqramlaşdırmaya keçirlər. Yəni, ilkin olaraq proqramlaşdırmanı məhz VIRO-da öyrənirlər. Hətta bunun özünün də yarışları belə keçirilir ki, uşaqlarımız həmin yarışa qatılırlar. Daha sonra isə oranı bitirmiş şagirdlər artıq ilkin kodlamanı bildikdən sonra Scratch proqramına biz yönəldirik. Yəni, ilk olaraq onlar öz oyunlarını artıq orada yaradırlar. Daha sonra isə 8-12 yaş kateqoriyası arasında bizdə Genesis Yapon Mühəndisliyi proqramı var ki, bunlar özləri də 4 istiqamətdədir. Yəni, bu proqramın içərisində, deməli, robotexnika hissəsi var, 3D dizayn hissəsi var burada, bir də diyavi projələr var ki, həmin diyavi projələri bir yüksək yaş kateqoriyalı uşaqlar artıq proqramlaşdırma, Arduino ilə birləşdirmə kimi həmin o proyektləri hazırlayırlar. Artıq olimpiyadada həmin hazırladıqları prototiplər çıxırlar. Və yeri gəlmişkən onu qeyd eləmək istəyirəm ki, iyun ayının, yəni bu ayın 21-23 arasında isə 6-cı Dünya Robot Olimpiyadası artıq start veriləcəkdir. Və oradan çıxan şagirdlərimiz isə, bəli, qalib olan şagirdlər elan olunacaq ki, hansı ölkədə onlar bizi, yəni Azərbaycanı təmsil edəcək. Nə gözəl, elə onda da dəvət eləyərik efirimizə təşrif buyurarsınız. Həmin dostlarımızla da tanış olaraq ətraflı şəkildə. Çox sağ olun və elə burada valideynlərə müraciət edirik ki, əgər evladlarınızın bu sahəyə, texnikaya marağı, həvəsi böyükdürsə, məncə qarşısını kəsmək olmaz. Elə bu cür kurslara, bu məşğulluğa
sərf eləmək lazımdır ki, yəni yazılmaq lazımdır ki, gələcəklərdə xüsusilə yay tətilidir. Məhz onların tətillərinin səmərəli keçirməsi üçün gözəl bir alternativ təklif edir sizə Azərbaycan Robotexnika Mühəndisliyi Akademiyası. Təşəkkür edirik Aynurə xanım. Çox sağ olun dostlar. Balaca dostlarımıza da uğurlar arzulayırıq. Xatırladaq ki, Dron Olimpiadası 2023 Azərbaycan çempionatının qalibləri və elə onları təmsil edən müəllimləri bugün bizim qonaqlarımız idi. Söhbət Azərbaycan Robotexnika Mühəndisliyi Akademiyasından gedir və bizim qonağımız həm söhbətimiz Aynurə xanım Orucovaydı. Təşəkkür edirik əziz tamaşaçılar. Siz biz qısa fasiləyə ayrılırıq. Bu fasilə zamanında mən də o texnikanı qoşum telefonuma.